Cəlləbad rayonunun Həzyabad kəndinin şagirdləri bundan sonra dərslərini müasir tələblərə cavab verən təhsil ocağında alacaqlar. Kənddəki yararsız məktəb binasının yerində ötən ildən inşa edilən yeni bina artıq məktəb kollektivinin ixtiyarına verilib. Yeni məktəbin istifadəyə verilməsi münasibətilə keçirilən açılış mərasimində bildirilib ki, təhsil müəssisəsində yüksək keyfiyyətlə tədris aparılması üçün hər cür şərait yaradılıb. Çıxışlarda təhsilə göstərilən diqqət və qayğıya görə dövlət başçısına minnətdarlıq ifadə olunub. Məktəbdə müasir tipli istilik sistemi və havalandırma sistemi də quraşdırılıb. İki mərtəbəli təhsil müəssisəsi 18 sinif otağından, fən kabinetləri, fizika və kimya laboratoriyalarından ibarətdir. Tədris ocağında kitabxana, həmçinin kompüter mərkəzi də fəaliyyət göstərir. Qeyd edək ki, son illərdə Cəlləbadda 35 yeni məktəb binası tikilib. İlin sonuna kimi Zəhmətabad və Sultankənd kənd məktəblərinin də qapıları şagirdlərin üzünə açılacaq. Nərmin Rzeyeva, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlləbad.